Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Eyni gündə bir-birinə bənzər iki hadisə, at arabası avtomobillə toqquşdu, 5 nəfər xəsarət aldı. Etibar edib kirayə verdiyi mənzil yanaraq kül oldu. Avtomobillə çətənə bitkisi daşıyan şəxsi polis saxladı. Bakıda yanğın, 150 kvadrat metr ərazi yanaraq kül oldu. Kişi itkin düşən 23 yaşlı həyat yoldaşını axtarır. Yasamal rayon sakinləri bugün həyəcanlı anlar yaşayıblar. Evlərin yaxınlığında olan böyük bir ərazi yanaraq kül olub. Hadisə paytaxtın Əlibəy Hüseynzadə küçəsində qeydə alınıb. Yanğına səbəbsə kənardan atılan odun olduğu ehtimal edilir. Belə ki, yanğın yaxınlıqda yerləşən evlərə keçmədən yanğın söndürənlər tərəfindən qarşısı alınıb. İlkin olaraq yanğına səbəb yanan maddənin əraziyə atılması olub. Quru otların olması yanğını daha da şiddətləndirib. Daha sonra yanğının əhatə dairəsi bir az da genişlənib. Kəsilmiş ağaclar da yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 5 yanğın söndürən maşını cəlb edilib. Yanğın vaxtında qarşısı alındı. Evlərə keçmə təhlükəsi yoxdur hal-hazırda. Yanğın tam söndürülüb. Hadisə zamanı 150 kvadrat metr ərazi tamamilə yanıb. Yanğının genişlənməsi və yaxınlıqdakı evlərə keçməsinin qarşısı alınıb. Sabirabadda bir gündə iki at arabası avtomobillə toqquşub 5 nəfər xəsarət alıb. Hadisələrdən biri rayonun Nərmankənd kəndində baş verib. Rayonun Qaratəpə kənd sakini 32 yaşlı Çingiz Abdullayev idarə etdiyi minik avtomobili ilə hərəkətdə olarkən at arabası ilə toqquşub. Nəticədə sürücü və arabada olan Qaratəpə kənd sakinləri 51 yaşlı Elman Gözəlov, 33 yaşlı Sahil Kərimov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Digər hadisə isə rayonun Beşdəli kəndində qeydə alınıb. Qazil markalı yük avtomobilinin at arabası ilə toqquşması nəticəsində arabada olan kənd sakinləri 33 yaşlı Ruhin Lətifov və 26 yaşlı Aslan Əliyev müxtəlif dərəcəli xəsarətlər alıb. İki qəzada xəsarət alan 5 nəfər Şirvanşəhər Mərkəzi Xəstəxanasına yerləşdirilib. Hər iki faktla bağlı araşdırma aparılır. İmişli rayon sakini etibar edib mənzilini kirayə verdi, amma qaydanda dəhşətli mənzərə ilə rastlaşdı. Ev yanaraq kül olub. Rayon sakini Mehman Zamanova məxsus ev anidən alovlanmağa başlayıb. Bu barədə məlumat daxil olan kimi, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin imişli yanğından mühafizə hissəsinin yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb edilib. Alov ram edilərək ətraf ərazilərə keçməsinin qarşısı alınıb. Buna baxmayaraq, ümumi sayısı 64 kvadrat metr olan bir mərtəbəli 4 otaqdan ibarət evin iki otağı içindəki əşyalarla birlikdə yanaraq yararsala düşüb. Yanğının elektrik naqillərində yaranan qısa qapanmadan olduğu ehtimal edilib. Qeyd edək ki, Mehman Zamanov fərdi yaşayış evini Balayevlər ailəsinə kirayəyə veribmiş. Hadisə baş verən zaman kirayədə yaşayan ailə də evdə olmayıb. Faktla bağlı araşdırma aparılır. Qaxda avtomobillə çətənə bitkisi daşıyan şəxs saxlanıldı. Qax rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Balakən rayonu Gərəkli kənd sakini Xəlil İsa Xəliyev saxlanılıb. Ona məxsus minik avtomobilinin yük yerinə baxış keçirilən zaman oradan əkilib becərilməsi qadğan olunmuş, 13 ədəd çətənə bitkisi aşkar edilərək maddi sübut kimi götürülüb. Dindirilmə zamanı Xəlil İsa Xəliyev həmin narkotik tərkibli bitkiləri Qax rayonu Qarağan kənd ərazisində yetişdirib. 23 yaşlı Zahidə Rasim qızı Cəfərova bu il iyun ayının 7-sində yaşadığı Müşfiqabad qəsəbəsi Məhlə 1, Bina 5A, Mənzil 76 ünvanından çıxaraq naməlum istiqamətə gedib və geri qayıtmayıb. Onun əlamətləri boyu 158 cm, gözlərinin rəngi qəhvəyi, orta bədən quruluşlu, saçları uzun qaradır. Evdən çıxarkən onun əynində qara rəngli şalvar, qara rəngli köynək, ayağında qara rəngli idman ayaqqabısı olub. Bu şəxsi görüb tanıyanlardan 012-405-02-02-055-239-02-02-012-410-8471 nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.